Mayın 25-də AMİA-nın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimov Bakıda keçirilən 13-cü Beynəlxalq Termal Mühəndislik Konfransı çərçivəsində Azərbaycanda səfərdə olan bir qrup xarici alimlə görüşüb. Görüşdə AMİA tərəfdən akademik Arif Həşimov, AMİA-nın Riyasət Həyatı Aparatının Elmi Təşkilat İdarəsinin rəisi, fizika üzrə fəlsəfə doktoru Dosent Rüstəm Rüstəmov, Beynəlxalq Elmi Əməkdaşlıq Şöbəsinin müdürü, biologiya üzrə fəlsəfə doktoru Dosent Esmira Əlirzayeva və informasiya şöbəsinin müdürü, filologiya üzrə fəlsəfə doktoru Ağahüseyn Şükürov iştirak ediblər. Qonaqlardan isə görüşə Fransanın Lotaringe Universitetinin professoru Muhammed Elganoyi, Fransanın Lille Universitetinin professoru Ali Zoyi, Fransanın Limoges Universitetinin dosenti Elin Georges, Mərakeşin Elm və Texnologiya Akademiyasının professoru Abdelillah Ben Yusif, Mərakeşin Masjir Fondunun departament rəhbəri Zoyer Sekkat və Mərakeşin Kazablanka Universitetinin əməkdaşı Maha Ayaçı qatılıblar. Akademik Arif Həşimov qonaqları salamlayaraq onları AMİA-da görməkdən məmnun olduğunu bildirib və onlara akademiyanın tarixi, əldə etdiyi nailiyyətlər barədə məlumat verib. Qeyd edilib ki, Milli Elmlər Akademiyası 1945-ci ildə yaradılıb, həmin il təsisçilərindən 15 nəfər akademik seçilib və Mirəsadullah Mirqasımov akademiyanın ilk prezidenti olub. AMİA-nın ötən müddət ərzində həm Azərbaycanın, həm də keçmiş SSR-nin ən görkəmli alimlərini yetişdirdiyini deyən akademik Arif Həşimov, bugün Elmlər Akademiyasında fizika, riyaziyyat və texnika, kimya, yer, biologiya və tibb, humanitar və ictimai elmlər bölmələrinin fəaliyyət göstərdiyini diqqətə çatdırıb. Qeyd edilib ki, sözü gedən bölmələrdə qlobal çağırışlara və müasir inkişaf tendensiyalarına uyğun İqlim dəyişikliklərinə, ətraf mühitin sağlamlaşdırılmasına, su ehtiyatlarına, dayanıqlı enerji mənbələrindən səmərəli istifadəyə, neft kimyasına, Azərbaycanın və Cənubi Qafqazın flora və faunasına, eləcə də ölkəmizin dilinə, tarixinə, ədəbiyyatına, əlyazmalarına və s. aid mühüm tədqiqatlar aparılır. Həmçinin vurğulayıb ki, dünyada açıq dənizdə neft ilk dəfə Azərbaycanda neft daşlarında çıxarılıb və həmin quyuların və digərlərinin geoloji kəşfiyyat işlərində AMİA-nın alimləri yaxından iştirak ediblər. Bakı Mühəndislik Universitetinin və Kanadanın Ryerson Universitetinin birgə təşkilatçılığı ilə keçirilmiş 13-cü Beynəlxalq Termal Mühəndislik Konfransı nəzəriyyə və tətbiq mövzusunda tədbirin materialları ilə yaxından tanış olduğunu bildirən akademik Arif Həşimov, konfransın işinə salınmış mövzulara dair AMİA-da bir sıra tədqiqatların aparıldığını söyləyib. Bu istiqamətlərdə birgə əməkdaşlıq proqramının tərtib edilməsinin önəmini vurğulayıb. Bildirib ki, əməkdaşlıq haqqında sənədin hazırlanması gələcəkdə birgə konfrans və seminarların təşkilinə, kadr hazırlığına, tələbə mübadiləsinə rəvac verəcək. Bundan əlavə, bu il AMİA-nın təşkilatçılığı ilə Türkiyə, İran, İspanya, Bolqarıstan, Rumıniya, Norveç və digər ölkələrdən alimlərin iştirakı ilə beynəlxalq konfransın keçiriləcəyini bildirib və qonaqları tədbirə dəvət edib. Sonra çıxış edən Lotaringe Universitetinin professoru Muhammed Elganoyi dəvətə görə minnətdarlığını bildirib və həmkarlarını AMİA nümayəndələrinə təqdim edib. Akademiya ilə əməkdaşlığın önəminə toxunan Muhammed Ganoyi, görüşün gələcəyə doğru birgə addımların atılmasında xüsusi rol oynayacağını deyib və müzakirələrin müsbət nəticə verəcəyini söyləyib. O, həmçinin birgə kadrların hazırlanması, doktorantların bilik səviyyəsinin artırılması, yay məktəblərinin təşkili sahəsində əməkdaşlıq etməyə hazır olduqlarını vurğulayıb. AMİA-nın Riyasət Həyatı Aparatının Beynəlxalq Elmi Əməkdaşlıq Şöbəsinin müdürü, biologiya üzrə fəlsəfə doktoru Dosent Esmira Əlirzayev isə hazırda akademiya ilə Fransanın Montpellier Universitetinin birgə həyata keçirdiyi doktorantı proqramı və kadr hazırlığı barədə məlumat verib. Sonda çıxış edən akademik Arif Həşimov qonaqlara görüşdə iştirak etdikləri üçün minnətdarlığını bildirib və birgə əməkdaşlığın gələcək tədqiqatlar və nailiyyətlərin əldə edilməsində mühüm rol oynayacağını deyib.